Azərbaycan bayrağı Xocalıda dalğalanır. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Azərbaycan ordusunun hərbiçisi Xocalıdan video paylaşaraq arzusunu dilə gətirib. Kadrlarda Azərbaycan hərbiçisi arzum idi Xocalıya bayraq asmaq, bu da qismət oldu dediyi anlar əks olunub. Həmin kadrları təqdim edirik. Bu arzum idi bu, bayraq saçmaq Xocalıya. Bu da qismət oldu. Qarabağ Azərbaycandır. Qeyd edək ki, Azərbaycanın həyata keçirdiyi antiterror əməliyyatı nəticəsində separatçılar tam təslim olduqlarını elan ediblər. Onların qanunsuz idarəetmə strukturları ləğv edilir və silahlı birləşmələr tərki silah olunur.